Alo. Salam, Sami. Salam. Dünən kimdən sonra necəsən? Onu da deyim ki, prezentasiya əla keçdi ya. Hələ qonaqları demirəm. Hamısı da məşhur. Təzə kitabındır ki, əladır. Hələ özümə gəlməmsən. Ona danış da. Yatıram. Yatıram, başım part deyir. Qalx ayağa. Qəzetlər, saytlar səndən yazır. Dur, oxu. Saat 12 işləyir, hava da əla. Çıx biraz gecəm. Rafiq, əl çək məndən, qoy yatım. Başım part deyir. Sənə demədim mənə zəng eləmə. Samir? Bu Samirdir. Hə, Samirdir. Sən kimsən? Sonya. Hansı Sonya? Moskvadan Sonya. Sonya, tanımadın məni? Əlbəttə tanıdım Sonya. Haradasan? Moskvadasan? Nəsə olub? Çantamı itirmişəm. Bilmirəm, taksidə qalıb ya aeroportda. Sənədlərim, geriyə biletim, əzəmiyyət vərəqəm, pulum, açarlarım, hamısı çantada idi. Hə də. Belə şeylər ancaq sənin başına gələ bilər. Heç nə dəyişməyib bu... 10 il, Samir. Bu 10 ildə. Biz demək olar ki, 10 ildə görüşmürük. İndi haradasan? Məni birinci dəfə qarşıladığın yerdə. Yaxşı ki, cibimdə azmaz pul qalmışdı. Heç olmasa gəlib şəhərə çıxa bildim. Onda heç yerə tərpənmə, bu saat gəlirəm. Eşidirsən, heç yerə tərpənmə. Gəlirəm. Sonya, Sonya. Keçmişdən gələn zəng. Salam, Sonya. Hoş gəlmisən. Necəsən? Yaxşıyam. Nədir? Çox dəyişmişəm? Yox. Heç dəyişməmsən. İllər səni dəyişməyib. Elə əvvəlki kimi çox gözəlsən. Gedək? Gedək.
Gəldin? Hə, bağışla, uyatdım səni. Elə yaxşı yatmışdın ki. Eybi yox, yatmamışdım. Dünən ağır gün idi. Elə mən də yorulmuşam. Gecə, uçum, itki ilə bağlayacağım. Nədir? Çoxdan sigara çəkirsən? Həyatımın baş tutmadığını başa düşdüyüm gündən. Qəribədir ki, sən hələ məni yaddan çıxarmamsan. Boş-boş danışma. Hələ evlənməmsən? Yox. Niyə? Sənin kimsin tapa bilmədim ona görə. Axı, böyük oğlansan, ailə qurmaq lazımdır. Bəs sən necə? Ərdə olmamısan? Getdim və tez boşandım. Sevmirdim onu. Fikirləşdim ki, 3-4 ildən sonra heç kimə lazım olmayacağım. Ərə getmək lazımdır. O sakit oğlanı idi, ağıllı. Düşündüm ki, zaman keçdikcə öyrəşərəm ona. Alınmadı. Sən demə, məhəbbətsiz yaşamaq mümkün deyil. Məhəbbətsiz yaşamaq olmur. Olmur. Özündən danış. Nə danışım? Bəzən düşünürəm ki, insanın hər şeyə alışması necə də pisdir. Əsl həyat bu deyil. Bu deyil. Oh, bir şeyin də var. Hə, azıb gəlib. Evdə olanda yedizdirirəm onu. Odur ki, öyrəşib də qonaq gəlməyə. Zəhmət olmasa, soyducudan ona bir şey verir yesin. Yeri gəlmişkən, sənin acdığın zadın yoxdur. Gələk restorana. Yeri gəlmişkən, indi sən məni bu pişiyə tay eləyirsən. Haqlısan. Deyəsən, indi mən də bu azmış pişiyə oxşayıram. Özündən söz çıxarma. Yox, yemək istəmirəm. Təyyarədə səhər yeməyi yemişəm. Amma kofe içərdim. Gedək, içək. Sən yemək istəmirsən, mən də yiyə bilmirəm. Niyə yiyə bilmirsən? Dedim axı, dünən ağır gün idi. Aydındır. Məhəbbət ili. Hı-hı. Təzə kitabdır. Yaxşı adı var. Narahat olma. Şəhərin mərkəzində tək yaşayanda dostların da sayı artır. Rəfiqələrin də? Nə danışırsan? Gör neçə vaxt keçib. Ay, ay. Gedib onları yola salıb, qayıdıram. Sonra gedək restorana. Yaxşı? Yola saldın? Ha, getdilər. Görüşünüz baş tutmadı. Al, geyin. Gedək kofe içməyə. Gedək. Şəhəriniz bu 10 ildə çox dəyişib. Laf Parijdir. Yadındadır 10 il əvvəl sizə qonaq gəlməyim. Yadımdadır. Sən institutu bitirən kimi, onda da bahar fəsliydi. Bizim şəhərin baharı bütün yerlərin baharından gözəldir. İstəyirsiniz, mən sizə şəhəri göstərim.
görməli yerlərimiz çox. Siz yaxşı olardı ki, yolunuza baxardınız. Sağ olun. Nə fikirləşirsən? Heç nə. Yadıma gəlir, bu sual səni həmişə qıcıqlandırırdı. Daha qıcıqlandırmır. Zaman haqqında fikirləşirdim. Amma indi o yerində dayanıb, hərəkət eləmir. Bu mənim gəlişimlə bağlıdır? Yox. Fəsillə bağlıdır. Bilirsən, yaz gələndə məndə qəribə hisslər baş qaldırır. Qorxu, həyəcan hissi. Elə bil, bu saat nəsə baş verəcək. Cavan oğlan, bu yazın gəlişi ilə bağlı deyil. Sizdə şizofreniyanın baş qaldırmasındandır. Sən elə əvvəlki kimi zəhər tuluğusan. Yadımdadır. 10 il əvvəl biz ayrılanda sən dedin ki, sanki tamamilə dağılmış zamanın içərisinə yuvarlanırsan. O vaxt mən bunu başa düşməmişdim. Bilmirəm niyə. Bilirsən, gərək sən özümə katibə götürüm. Hər şey elə yaxşı yadında qalır ki. Niyə? Haqqında memuarlar yazmaq üçün. Bəlkə də. İşlərin necədir? Belə də. Moskvada yanına tez-tez gələndə sən əsəbləşməyə başlayırdın. Qaşqabağını sallayırdın. İşləyə bilmirdin. Sən heç vaxt məni sevməmişsən. Elə demə. Sə durub gəldim. Sən axı ezamiyyətə gəlmirsən. Hə, düzdür. Yaxşı da Sonya, bəsdir. Sakitləş. Yadındadır. Sənin hekayən üçün sonluq tapmışdım. Mən onu sənə göstərəndə bəyənmədin. Əsəbləşməyə başladın. Onu çap eləmək istəmədin. Amma biraz dəyişib saxladın. Sən nədənsə narazısan? Yox, heç nədən. Hər şeylə düşündüyüm kimidir. Bir şey istəyirsiniz? Yemək yiyirsən? Yox, heç nə istəmirəm. Sağ olun. Siz də sağ olun. Yaxşı, içək sənin sağlığına. Sənin kitablarının, işlərinin və daha nəyin varsa, bir sözlə, necə varsansa elə o cürdə sənin sağlığına. Mənim sağlığıma kofe ilə tost deyirsən? Fərq eləməz. Sənə nə oldu? Məndən incimə. Elə bilirsən, mənim özümə xoşdur. Axı, heç kimdə olmasa, sən məni başa düşməlisən. Nəyi başa düşməliyəm? Sən bayaq ailə qurmaqdan danışırdın. Düzdür. Mənim yaşda olan hər bir insan ailə qurmalıdır. Oğul uşaq sahib olmalıdır. Amma bu qətiyyətsiz deyil. İçimi yiyən bu şübhələr və bunun nəticəsi olaraq sənin yaxşı bildiyin mənim bu getdikcə daha da dözülməz olan xasiyyətim. İşim yaxşıdır. Hamı məni tərifləyir. Bilmirəm, paxıllıqdan və yaxud da nəyə görə. Görəsən, mən öz işimlə məşğul oluram.
veya bir profesyonel kimi daha yaxşı olmuşam ya daha pis olmuşam? Moskvada Arbatda dükkandan senin kitabını almışam. Okudum, hoşuma geldi. Ve gel onda ikimizin sağlığını içek. Yaxşı, indi ki bu cür sağlıqlar deyirik, gel pivə içək. İstəmirəm. Fincanların səsi xoşuma gəlir. Gəl onları toqquşduraq. Toqquşduraq? Olan və olmayan xoşbəxtli insanlığına. Sənə bir sual vermək olar? Buyur, əlbəttə. Sən dəfələrlə Moskvada olmuşsan. Düzdür? Hə, olub. İşlə əlaqədar olub. Amma heç bir dəfə də olsun mənə zəng vurmamışsan. Bilirsən, işlə bağlı gəlmişəm. Və bütün gün işlərimlə məşğul olurdum. Başımı da qaçmağa vaxt qalmırdı. Nədir, mənə inanmırsan? Bilirsən, barlarda, restoranlarda çox nadir hallarda oluram. Sevmirəm də restoranları. Üç il əvvəl maşınla nasionalın yanından keçirdim. Birdən səni gördüm. Sən həmişə olduğu kimi əllərin arxanda gedirdin. Belə, daima harası tələsən Moskvalılardan seçilirdin. Elə fikirli, gözəl, məğrur idin ki. Lakin eyni zamanda səndə elə tənhalıq hissi, elə cansıxıcı yalqızlıq duyulurdu ki, mən o anda ovucumun içi ilə səni hər şeydən gizlətmək istədim. Hələ acından ölmürsən ki? Yox. Bəlkə bir şey yiyək? Heç nə istəmirəm. Evdə arağım var. Nə? Fikrimi aydın çatdıra bilmədim. Bir böyük bakal araq istəyirəm. Keç. Ver köpək. Sağ ol. İndi gəlirəm. Bu da bir böyük qədəh araq. Yeməyə nəsə olacaq mı, adam? İtil gözümdən. Yaxşı da. Zarafat bir yana. Onun hamısını içsən, sərxoş olacaqsan. Bəlkə sənin üçün nəsə hazırlayayım, ha? Yox, heç nə lazım deyil. Bəlkə mən ona görə içmək istəyirəm ki, sərxoş olum. Və sənə deyə bilmədiklərimi deyim. Belə. İçə bilmirsən içmədə. Məyər biz yalnız bacardığımızı eləyirik? Hə? Sən nəyə işarə eləyirsən? Mən heç nəyə işarə eləmirəm. Bir sual vermək olar? Hı-hı.
Heç soruşmursan bura ehzamiyyətə niyə gəlmişəm? Sən 10 il əvvəl olduğun kimi soyuqsan. Heç dəyişməmsən. Mən elə bunu demək istəyirdin sən? Yox, deyəsən, axı artıq sərxoşam. Bax elə, buna görə istəmirdim ki, içəsən. Sus, sus, dayan Samir. Mən sənə yalan demişəm. Mən əzəmiyyətə gəlməmişəm. Çantamı, pulumu itirməmişəm. 3 saatdan sonraki reisimə biletim var. Nə bilet? Samir. Mən sadəcə olaraq səni görmək istədim. Elə birdən-birə, dəhşətli dərəcədə səni görmək istədim, qucaqlamaq. Qısa bir müddət olsa da, keçmiş zamanı qaytarmaq istədim. Heç bir telefon zəngi və Skype bunu əvəz edə bilməzdi. Bax belə, buna görə də mən Moskvadan gəlmişəm. Sənin içində nələr varmış Sonya? Heç dəyişməmsən. Elə əvvəlki kimsən. Yaxşı, birdən mən evdə olmasaydım, səfərdə olsaydım, sən də gəlib şəhəri gəzib çıxıb gedəcəkdin. Əhəmiyyəti yoxdur. Samir, səndən bir xahişim var. Ötürmə məni. Niyə? Belə daha yaxşı olar. Sakitləş. Ağlama. Bütün həyatım. Sakit ol, Sonya. Axı, niyə məndən evlənmədin? Sakit. Ağlama. Ağlama. Niyə? Axı, niyə məndən evlənmədin? Niyə? Əzizim, yadında saxla. Evlənmək istəsəydim, səndən yaxşısını tapa bilməzdim. Tapa bilməzdin. Bax, belə. Niyə belə eləyirsən? Necə yəni məni ötürmə? Niyə? Mən belə istəyirəm. Elə fikirləş ki, bu mənim şıltanlığımdır. Mən əl üzümü yumalıyam. Yaxşı, mən getdim. Bəlkə sənə ötürüm? Yox, lazım deyil. Sən heç nə başa düşmədin.
Sonya! Her şey benden! Ben nereye getirem? Başa düştün! Sonya! Ayağım! Sonya!